Dövşən saxlayırsan evdə? Yo, da saxlamayacağım. Mən geçəndə özüm saxlayacağım. Bə pişik saxlayırsan evdə? Yo. Bə it? İt harada saxlayırlar iti? İti? Aha. Məhlədə. Ay, səhət evin. Bizimkilər iti evdə saxlamaq istəyirəm olmaz. Bəs pişik harada qalır? Kamal. Pişik də məhlədə. İndi gəlmirsəm, mən sənin müəlliminəm. Sənə şəkillər göstərəcəm. Əgər onların hamısını tapsan, sənə oyaldan qəşəng bir çanta verəcəm. Yaxşı Kamal. Sözümüz sözdür. Bu nədir? Oo, harda görmüsən dəvəni sən? Mən dəvəni YouTube-da. Ha, YouTube-da görmüsən. Sonra bu nədir? Nədir bu? Siçan. Siçan. Hardan bizim uşağı evdə siçan görüb? Sonra pişik. Pişik. Sonra quş. Quşdur. Quqquluqu. Quqquluqu. Nə? Xoruz. Xoruz, sonra? At. Ay, sağ ol. Hansını xoşlayırsan bunların? At. Atı xoşlayırsan, mən də at. Ata minə bilərsən, gətirək bura at. Hə. Hə, minəcəksən. Sən aparacam. Ata harada minirlər? Ata. Atçılıq. Qorxmuyam. Bəkcədi heç qorxmuyam. Bərk gedir, ata deyir, qorxmuram. Gətirək oyaldan məktəb ləvazimatları olan çantanı. İçində dəftər, qələm, hər şey var, Kamal. Sağ ol. Sən də sağ ol. Gəl, görün, bura gəl. Öp, yaxşı. Oh, get ginən. Ürəyin yerinə gəlsin. Gəl.